Biologiya fənninin müəllimi Məmmədova Arzu. Bugünkü dərsimiz olacaq insan skeleti, kəllənin skeleti. İnsan skeletinin 2 şöbəsi var. Oxskelet və əlavə skelet. Oxskelet kəllənin skeleti. Bax bu gördüyünüz kəllənin skeletidir. Onurğa sütunu, bu onurğa sütunudur və döş qəfəsindən ibarətdir. Ətrafların skeleti, bax bu qəhvəyi rəngdə gördüyümüz ətrafların skeletidir. Ətrafların skeleti çanaq qurşağı, çiyin qurşağı birlikdə əlavə skeleti əmələ gətirir. Bax, burada bir də nəzərdən keçirdə. O, skelet, kəllənin skeleti, onurğa sütunu və döş qəfəsindən ibarətdir. Əlavə skelet, ətrafların skeleti. Bax bu yuxarı ətrafın skeletidir, digəri aşağı ətrafın skeletidir. Yəni ətrafların skeleti çanaq qorşağı, qırmızı rəngdə gördüyümüz çanaq qorşağıdır və çiyin qorşağı, qəhvəyi rəngdə gördüyümüz çiyin qorşağı birlikdə əlavə skeleti əmələ gətirir. İnsan orqanizmində 220 sümük vardır. Kəllənin skeleti. Kəllənin skeleti 8 kəllə sümüklərindən, başqa sözlə beyin şöbəsinə və 14 üz sümüklərindən təşkil olunub. Başda həmçinin 3 kiçik sümük, hər bir orta qulaq boşluğunda yerləşən çəkici, zindan və üzəngi və dilin əsasına dayaq olan dilaltı sümüyü göstərə bilərik. Kəllə sümükləri kəllə qapağını əmələ gətirərək beyini, baxdıq gördüyümüzdə də beyni, gözləri və qulaqları əhatə edir və qoruyur. Burada da digər şəkildə də gördüyümüz kimi, kəllə sümükləri kəllə qapağını əmələ gətirərək beyni, gözləri, qulaqları əhatə edir və qoruyur. bu sümüklərə alın sümüyü, baxdı gördüyümüz alın sümüyüdür, təpə sümüyü 2 ədəd, bax bu təpə sümüyüdür, gecgah sümüyü 2 ədəd, biri bu tərəfdədir, digərsə digər tərəfdədir, 2 ədəd və ənsə sümüyü aiddir. Əsas sümük, bax bu qırmızı rəngdə gördüyümüz əsas sümükdür və xalbir sümüyü Kəllə qapağının əsasının bir hissəsidir və göz yuvasının əmələ gəlməsində iştirak edir. Bax bu da əsas sümükdür. Digər hissədə də əsas sümükdür. Alın sümüyü, bax bu gördüyümüz alın sümüyü, kəllə skeletinin beyin şöbəsinin ön tərəfini əmələ gətirir. Alın sümüyü yağsız sümüklərdəndir da bir ədəddir. Bax burada da yazılıb alın sümüyü bir ədəddir və yastı sümüklərdəndir. Təpə sümüyü iki geniş təpə sümüklərinə ibarət olub kəllə skeletinin arxa və yan divarlarını əmələ gətirir. Təpə sümüyü cütdür və yastı sümüllərə aiddir. Hər bir gicgah sümüyü Bax, bu isə gicgah sümüyüdür. Hər bir gicgah sümüyü kəllə skeletinin yanlarında yerləşir və xarici qulaq keçəcəyi, orta qulaq boşluğu və daxili qulaq labirintindən ibarətdir. Gicgah sümüyü cütdür, qarışıq sümüklərdəndir. Eşitmə orqanları və müvazinət orqanları gicgah sümüyündə yerləşir. Gicgah sümüyündən çoxlu kanallar keçir, belə ki, qan damarları və sinirlər bu kanallardan keçir. Ənsə sümüyü ənsə sümüyü kəllə qapağının aşağı və arxa tərəflərini formalaşdırır. Ənsə sümüyünün əsasında böyük oval dəlik, ənsə dəliyi yerləşir ki, bu da onurğa beyninin keçməsinə şərait yaradır. Ənsə sümüyü təkdir. Bax burada da yazılıb, ənsə sümüyü təkdir, bir ədəddir və qarışıq sümüklərə aiddir. Burda gördüyümüz kimi alın sümüyü 1 ədəddir, təpə sümüyü 2 ədəddir, səs sümüyü 1 ədəddir və gizyək sümüyü isə 2 ədəddir. İndi biz danışacaq əsas sümük, o da 1 ədəddir, xalver sümüyü isə 1 ədəddir. Əsas sümük. Əsas sümük kəpənəyə bənzər quruluşda olub dərinliyə malikdir ki, bax bu qırmızı rəngdə gördüyümüz əsas sümükdür. O kəpənəyə bənzər quruluşda olub dərinliyə malikdir. Bax burada da dərinliyə malikdir. Bura türk yəhəri adlanı və burada hipofiz vəzi yerləşir. Əsas sümük təkdir, qarışıq sümüklərdəndir. Alın sümüyü, bax bu gördüyümüz alın sümüyüdür. Alın sümüyü ansə sümüyü və gicgah sümüklərinin arasında kəllə skletinin əsasını deməli təşkil edir. Əsasında yerləşir xalbür sümüyü. Baxdıq gördüyümüz xalbür sümüyü o avara bənzər vertikal çıxıntıya malikdir. Xalbür sümüyü kəllənin əsasının əmələ gəlməsində burun boşluğunun ə, və göz yuvasının əmələ gəlməsində iştirak edir. Xalbiş sümüyü təkdir və qarışıq sümüklərdəndir. Kəllə skeletinin beyin şöbəsi arasında bütün bağlar hərəkətsizdir və tikişlər adlanır. Şəkildə biz alın sümüyü və təpə sümüyü arasında taç tikiş görürük. Bax bu alın sümüyüdür. Bu 2 ədədi təpə sümüyüdür. Onların arasında taç tikişi görürük. Təpə və gicgə sümüklə arasında pullu tikiş görürük. Bu təpə sümükləri də yan tərəfdə isə gicgə sümüklər yəni onların arasında demək pullu tikiş mövcuddur. Təpə sümüyü ilə ənsə sümüyü arasında, baxılıb təpə sümüyü ilə ənsə sümüyü arasında lambdaya bənzər tikiş deməli yerləşir. Kəllə skeletinin üz şöbəsi 14-15 ədəd üz sümüklərindən ağ çənə hərəkətlidir və gicgah sümüyün hər iki tərəfi ilə bağlar əmələ gətirir. Üz sümükləri arasında digər bağlar Deməli, tikişlərdir. Üst çənə və ya ənk sümüyü, bax bu üst çənədir. Başqa sözlə ənk sümüyüdə adlanır, 2 ədəddir, 2 sümükdən ibarətdir və sait damağın ön hissəsini əmələ gətirir. Dişlərin kökləri üçün yuvalar üst və ağ çənədə rast gəlinir. 2 burun sümükləri, bax bu gördüyümüz 2 burun sümüyüdür. Bunlar Yəni iki burun sümüklər burunda körpünü əmələ gətirərək alın sümüyü ilə birləşir. Gözyaşı sümükləri, bax bu gördüyümüz gözyaşı sümükləridir. Göz yuvasının orta hissəsində hər bir tərəfdə yerləşir və gözyaşı sümükləri də 2 ədəddir. Dedi ki, burun sümükləri 2 ədəddir. Üst çənə 2 ədəddir, alt çənə 1 ədəddir. Damaq sümükləri cüttdür. Yəni burada bu qırmızı rəngdə verilmiş damaq sümüklərdir. Onlar cüttdür və sərt damağın arxa tərəfində yerləşir. Onlar da cüttdür, 2 ədəddir. Xış sümüyü burun ara kəsməsinin aşağı hissəsini əmələ gətirərək xalbür sümüyü ilə birləşir. Bax, bu xış sümüyüdür. Burun ara kəsməsinin aşağı hissəsini əmələ gətirərək xalbür sümüyü ilə birləşir. Xış sümüyünün hər bir tərəfinə burun balıq qulağı, deməli birləşmişdir. Bax bu da burun balıq qulağıdır. Xış sümüyü də bir ədəddir. Altı burulmuş sümük burun boşluğunun divarlarından arxaya doğru spiral kimi qurulur. Bu da burun boşluğunun e, sərtlik qişasının səthinin sahəsini artırır. Kəllə skeleti üz şöbəsinin sümüklərinin quruluşu. Üz sümükləri quruluşuna görə bir qədər müxtəlifdir. Üst və alt çənə, bax bu üst çənədir, digəri isə alt çənədir. Aşağı burun balıq qulağı, yəni burada göstərilib aşağı burun balıq qulağı, damaq. Burada damaq verilmişdir, verilib. Damaq verilib. Bu sarı rəngdə damaqdır. Damaq, almacıq Mavi rəngdə almacı sümüyüdür. Dilaltı sümük burada göstərilmir. Qarışıq sümüklərdəndir. Xış sümüyü, baxdıq gördüğümüz xış sümüyüdür. Xış sümüyü, burun sümüyü və düz yaxşı sümükləri yassı sümüklərdəndir. İnsan kəlləsində 23 sümük, başında isə 29 eşitmə sümükləri ilə birlikdə sümük deməli vardır. Hər bir orta qulağın boşluğu, bax bu orta qulaqdır, onun boşluğu hüdudunda üç eşitmə sümüyü vardır: çəkic, zindan və üzəngi. Bax burada da böyüdülmüş şəkildə göstərilir: çəkic, zindan və üzəngi. Eşitmə prosesinin bir hissəsi kimi bu sümüklər vibrasiyanı təbəl pərdəsindən, bax bu gördüyümüz təbəl pərdəsidir, daxili qulağın reseptorlarına ötürür. Dərsimiz bu qədər uşaqlar. İndi isə testlər üzərində işləyək. Dövlət İmtahan Mərkəzinin tərtib etdiyi test toplusu 2019 Biologiya yeni təhsil proqramı kurikulumuna görə birinci isə dayaq hərəkət sistemi, sümüklər, insan skeletinə aid testlər üzərində işləyəcəyik. 6-cı sual. Yaşlı insanın kəllə skeletində sümüklərin hansı növ birləşməsi yoxdur? Uşaqlar biz dedik ki, İnsanın yaxşı insan kəllə skeleti iki şöbədən, beyin şöbəsindən və üz şöbəsindən ibarətdir. Beyin şöbəsini əmələ gətirən sümüklər arasında birləşmə hərəkətsizdir və üz şöbəsini əmələ gətirən sümüklər arasında da birləşmə hərəkətsizdir. Lakin alt çənə isə Tam hərəkətli birləşmə əmələ gətirir. Ona görə də biz cavablara baxsaq, görərik ki, A bəndi yarım hərəkətli ya, yarım hərəkətli birləşmə kəllə skeletində mövcud deyil. O yalnız onurğa sütununda fəqrlər arasında birləşmə yarım hərəkətli birləşmə əmələ gətirir. A bəndi düzgün cavabdır. B bəndi hərəkətli vardır, ağcənə hərəkətli birləşmişdir. C bəndi hərəkətsiz Kəllə qapağını əmələ gətirən sümüklər hərəkətsiz birləşmişdir və üz sümükləri ağ çənədən başqa ə, sümüklər ə, deməli hərəkətsiz birləşmişdir. D bəndi yarım hərəkətli. Bəli, bu yoxdur, lakin hərəkətli birləşmə mövcuddur. E bəndi yarım hərəkətli yoxdur, lakin hərəkətsiz birləşmə mövcuddur. Deməli, bizdən soruşanda ki, yaşlı insanın kəllə skeletində sümükdən hansı növ birləşməsi yoxdur dedikdə, A bəndi yarım hərəkətli nəzərdə tutulacaqdır. 17-ci sual. İnsanda xarici qulaq keçəcəyin dəli hansı sümükdə yerləşir? Uşaqlar biz dedik ki, hər bir qıcqaq sümüyü, baxdı gördüyümüz qıcqaq sümüyü də kəllə skeletinin yanlarında yerləşir və xarici qulaq keçəcəyi, bax bu xarici qulaq keçəcəyidir. Xarici qulaq keçəcəyi orta qulaq boşluğu daxili qulaq labirintindən ibarətdir. Qıcqaq sümüyü cütdür. Yəni bir ədəd burada, digər isə digər tərəfdə yerləşir. Cütdür, qarışıq sümüklərdəndir. Eşitmə orqanları və muazinat orqanları kicəy sümüyündə yerləşir. Və bizdən soruşulur ki, insanda xarici qulaq keçəcəyini dəli hansı sümükdə yerləşir? A bəndində kicəy sümüyü nəzərdə tutulacaqdır. 27-ci sual. İnsanın kəllə qutusunda beyin şöbəsində yoxdur. Yəni insanın kəllə qutusu ə, bu hissədir. Yəni bizdən soruşulur ki, beyin şöbəsində hansılar yoxdur? A bəndə borulu sümüklər. Bəli, borulu sümüklər ə, beyin şöbəsində yoxdur. Beyin şöbəsinin əmələ gətirən sümüklər yaxtılı sümüklərdir və sarı sü sümük iliyi, sarı sümük iliyi dedik ki, borulu sümüklərin diafizində yerləşir. Onun epifizində e, demək süngər maddədə və onda qırmızı sümük iliyi yerləşir. Diafizində isə, yəni borulu sümüklərin boşluğunda sarı sümük iliyi yerləşir. Yarım hərəkətli birləşmələr biz dedik ki, e, Kəllə skeletinə əmələ gətirən beyin şövbəsində və üz şövbəsində yarım hərəkətli birləşmələr yoxdur. Yalnız bir dənə alt çənədir ki, o tam hərəkətli birləşmə əmələ gətirir. A bəndi düzgün cavabdır. Yəni bizə soruşanda insan kəllə qutusunda beyin şövbəsinin yoxdur dedikdə A bəndi borulu sümüklər, sağ sümük iliyi, yarım hərəkətli birləşmələr yoxdur. 39-cu sual. İnsan kəlləsinin hansı sümüklərində diş kökləri üçün yuva vardır? Uşaqlar biz dedik ki, üst çənədə və ağ çənədə diş kökləri üçün yuva vardır. Bax burada gördüyümüz bunlar ağ rəngdə dişlərdir. Onlar üçün Yəni diş kökləri üçün yuva vardır. İndi cavablara baxaq. A bəndi üst və alt çənə bu düzgün cavabdır. A bəndi düzgün cavabdır. Almacıq və üst çənə B bəndi. Almacıq e, mavi rəngdə göstərilmişdir. Burada e, deməli e, diş kökləri üçün yuva yoxdur. Çiybəndə ağ çənə və ənsə, ənsə sümüyü tam kəllə qutu arxasında yerləşir. Orada ə, diş kökləri üçün yuva yoxdur. Burun və üst çənə, burun sümükləri bunlardır, bənövşəyi rəngdə göstərilmişdir və onlarda diş kökləri üçün yuvalar yoxdur. Qıçgah və ağ çənə. Qıçgah sümüyündə ə, bax bu qırmızı rəngdə qıçgah sümüyüdür. Orada ə diş kökləri üçün yuva yoxdur. Deməli bizim bizim düzgün cavabımız olacaq A bəndi Üs və Ağçənə. Yəni bizən soruşanda ki, insan kəlləsinin hansı sümüklərində diş kökləri üçün yuva vardır dedikdə A bəndi Üs və Ağçənə nəzərdə tutulacaqdır. Dərsimiz bura qədər uşaqlar. Sağ olun, sağlamlıqla qalın.